Deməli, baxaq görək, yox. Əlavə edə bilmədim, təəssüf ki. Eyb yoxdur, da mən danışım və... Onda mən mövzu ilə bağlı öz fikirlərimi bölüşəcəm. Siz də rəylər bölməsində yazın fikirlərinizi. Yəni, fikirlərinizi rəylər bölməsində bölüşün bu mövzularla bağlı. Hə, Nihat gəlmək istəyib canlıya. Ev yoxdur, biz amma yəni, müzakirə hissəsində mən özüm WhatsApp-da dərsimizə qoşulacam. Kənan müəllim, siz buradasınız. O zaman siz də qulaq asın. Yəni, müzakirə eləmək fikirlərimi bildirim, buna bağlı danışaq. Sonra isə sizinlə WhatsApp-da zəng edərik, yenə də danışarıq mövzu ilə bağlı. Hə, auditoriya qarşısına çıxış nədir? Bununla bağlı mən evə vermişdim öz tələbələrimə, natiqlik və diksiya kursumuzun tələbələrinə. Auditoriya qarşısına çıxış nədir? Necə olmalı? Bu çıxışın gözəl və səlis olması nədən asılıdır? Əlbəttə ki, bizim özümüzə inanımızdan, yəni öz güvənimizdən asılıdır. Hə, Kənan güvən dedikdə, dedim, siz əlavə edə bilərsiniz mənim, yəni biz birlikdə canlı edək. Mən of... Burada belə bir şey var, moderator əlavə edin. Canlıda bu, belə bir şey, yəni mən doğrudan bunlarda məlumatım yox. Moderator əlavə etmək də var imiş. İzləyiciləri salamlayıram, bura yazanları. Kənan müəllim, elə bir şey var, hə, siz də tapa bilməzsiniz. Onda ola bilsin ki, o funksiya indi yoxdur. Çünki bir ara yadımdadır ki, elə bir şey var idi, kimisə əlavə edirdin canlıya. Hə, əslində, yaxşı bir şeydi, amma indi yoxdur. Hə, ev yoxdur, o zaman mən biraz danışım mövzu ilə bağlı. Deməli, artıq qarşısına çıxışla bağlı, əslində, mən izah da göndərmişdim və yenə deyirəm, bu çıxışın gözəlliyi nədən asılı? Bizim öz güvənimizdən. Baxın, bugün gözəl danışanlar, sərbəst, səlis danışanlar, elə bilirsiniz ki, həmişə belə sərbəst olublar, onların bir çoxusu, bəlkə də yox, hətta belə ki, bir çoxusu əslində əvvəllər utancaq olublar, yəni öz güvənləri aşağı olubdur. Amma bu sonradan isə müəyyən insanlar arasında, misal üçün, əvvəl 2 nəfər, 3 nəfər, 5 nəfər və getdikcə daha çox insanlar arasında danışdıqca, ünsiyyət qurduqca daha da sərbəst bir şəkildə danışmağa, fikirlərini bölüşməyə başlayıblar. Yəni, ünsiyyətin deməli, həm burada bir çox məsələlər var da, biz indi ünsiyyətlərlə danışacaq. Bu nitqimizin deməli, dəqiqliyi, ifadəliyi, gözəlliyi bizim çıxışımıza təbii ki, təsir edir. Nitqin belə bir şərti, üç şərti var da, dəqiqliyi, düzgünlüyü, ifadəliyi. Aha. Hə, deməli, nitqin dəqiqliyi, düzgünlüyü, ifadəliyi bu nə deməkdir? Nitqin düzgünlüyü odur ki, internetdə nəsə problem edəcək dərsimizə. Deməli, nitqin dəqiqliyi, düzgünlüyü və ifadəliyi var, üç şərti var. Baxın, nitqin düzgünlüyü odur ki, sən düzgün yazılış və deyiliş Kənan Həsənli yazıb ki, canlı yayıma qoşulduqda ortaq canlı yayım seçimi olmalıdır. Qoşulduqda olmalıdır, amma indi olmadı nəsə. Hə, yəni mən də onu nəzərdə tuturdum, amma indi olmadı qoşulduqda. Deməli, hə, yəni nitqin ifadəliyi nə oldu, bunu da deyək. Nitqin ifadəliyi isə onun obrazlılığıdır. Yəni, məsələn, o deyirik, şair yazıçıların danışığı. Yəni, mən belə hesab edirəm ki, o çıxışı gözəl edən amillərdən biri də çıxışda ifadəliyə yol verməkdir, yer verməkdir daha doğrusu. Deməli, bunlar nitqimizin gözəl Deməli, indi mən WhatsApp-da davam etdirəcəm dərsimiz, amma deyim ki, TikTok üzərindən də canlı olacaq bu dərsimizdən sonra qısa bir canlı olacaq. Orada da nitq mədəniyyəti, natiqliklə, diksiya ilə bağlı, yəni bununla bağlı mövzularımız olacaq. Düzgün ünsiyyət, effektiv ünsiyyət, yəni işlədiyimiz işə görə, yəni məsələn bir satıcı necə danışmalıdır, məsələn bir həkim xəstəliyinə necə danışmalıdır, bir müəllim şagirdiyinə necə danışmalıdır şagirdlərinə. Bununla bağlı maraqlı bir mövzumuz, müzakirəmiz olacaq. TikTok əgər sizdə varsa, orada siz bura yəni qoşula bilirsiniz, yoxsa necə? Mən buradayım, amma yəni siz qoşula bilirsiniz bura. İndi bir dəqiqə görək, buradan necə əlavə edək. Buradan mən bilməliyəm, buradan necə əlavə edək. Bir dəqiqə.
Deməli, Kənan müəllim, mən qoşuluram.